Azərbaycanla sərhədin delimitasiyasına etiraz edən Ermənistan vətəndaşları Yekhekinazor şəhəri yaxınlığında Ermənistan-İran dövlətlərarası avtomobil yolunun hərəkətini bağlayıblar. Bu barədə Vətən Uğrunda Tavuş siyasi hərəkatının mətbuat xidməti məlumat yayıb. Qeyd edək ki, bundan əvvəl hərəkət etirazçıları İrəvan gümrü yolunu bağladıqları barədə məlumat verib. Xatırladaq ki, aprelin 25-də yüzlərlə erməni Ermənistanın rayonlarında və paytaxtında küçə və magistral yolları bağlayaraq Azərbaycanla sərhədin birtərəfli delimitasiyasına etiraz ediblər.